Yamanım bilirəm ya. Azərbaycanım bilirəm ya. Azərbaycanlı müğənni Kama Kamilanın İsraildə keçirilən məşhur X Factor musiqi müsabiqəsindəki çıxışı təkcə münsifləri deyil, bütün dinləyiciləri heyrətə salmışdı. Həm də 2022-ci ilin Avroviziya müsabiqəsinə seçim turu kimi nəzərdə tutulan X Factor-da müğənninin Sweet Dreams mahnısını xüsusi tərzdə ifa etməsi böyük səs-küy yaratmışdı. İfasında muğamlarımızı və müasir musiqi elementlərini birləşdirən Kama Kamila müsabiqənin finalına keçə bilməsə də, özünə məxsus səs tembri ilə yadda qalmışdı. Atası azərbaycanlı, anası yəhudi olan Kama Kamila Bakıda doğulub. 13 yaşından İsraildə yaşayan müğənni uşaq vaxtlarından musiqiyə böyük həvəs göstərib. O, Mama Land adlı ilk albomunu da 2021-ci ildə Bakıda hazırlayıb. 20 ildir ki, peşəkar səhniyə çıxan Kama Kamila qrupu ilə müxtəlif folklor və caz festivallarında iştirak edib, İsraillə yanaşı digər ölkələrdə də konsertlər verib. Kamila öz musiqi üslubunu Jazz Fusion adlandırır. Zəngin repertuarına Azərbaycan, İngilis və İvrit dillərində mahnılar daxil edən müğənni kompozisiyalarında muğamlardan istifadə etməyi sevir. Xarici səhnələrdə çıxış edərkən belə Azərbaycan mədəniyyəti, mətbəxi, musiqisi haqqında məlumat verir. Hazırda My Baby Cancer adlı yeni diski üzərində işləyən müğənni albomunu öz xəstəliyi ilə çətin mübarizə dövrünə həsr edib. Xavər Zayrova, Mədəniyyət Xəbərləri.